Şey kafayı gönderdi. Bak BBC salam aleyküm. Görsen tutmuşam özümü kalmışam ayak üstə. Bobru polunu oğruyum cizlinçə gəlib bura. Bu da görüb aha polu yiyir. Bu da orada hərdən biraz verir ona, verir ya vermir. Göl yemək nədir? Adam ayaq sıra saxlaya bilirmiş. Yemək belə şeydir, ay bacı. Bu dua, bu dua. Var, var, var. İndi onu götürüb yiyəcək. Yemək bu dua. Yemək bu dua.